Dəyərli izləyicilər, Qazax rayon polis şöbəsinin təşkilatçılığı ilə Olimpiya idman kompleksində Azərbaycan polisinin 100 illiyinə həsr olunan mini futbol turniri keçirilib. Qazax rayon polis şöbəsinin rəisi, polis polkovnik leytinandı Ədalət Əliyev çıxışında Azərbaycan polisinin böyük nailiyyətlərindən, xidməti uğurlarından və ən əsası dövlətimizin və xalqımızın ona bəslədiyi yüksək ehtimaddan bəhs edib. Rayon polis şöbəsinin komandasında iştirak etdiyi bu yarışda şəhərin müxtəlif idarə, müəssisə və təşkilatlarını təmsil edən 5 komanda qələbə uğrunda mübarizə aparıb. Komandalar arasında ən çox xal toplayan Qazax rayon polis şöbəsinin əməkdaşları birinci yerə layiq görülüblər. Sonda turnir iştirakçılarına mükafatlar təqdim edilib. Daxili İşlər Nazirliyinin göstərişinə əsasən Qazax rayon polis şöbəsinin təşkilatçılığı ilə mini futbol yarışı keçirildi. Bu mini futbol yarışında mən və mənim komandam əzimkarlıqla mübarizə apardıq və keçirilən bu yarışın qalibi olduq. Turnirdə iştirak edən hər bir şəxsi təbrik edirəm. Bax belə.